Sabirabad Olimpiya İdman kompleksində keçirilən 1-ci Spartakiadaya asan xidmət mərkəzlərindən 8 komanda üzrə 56 könüllü qatılıb. Asan könüllüsü İbrahim İbrahimovun ideya müəllifi olduğu Sağlamlıq Günü layihəsi çərçivəsində təşkil olunan yarışda iştirakçılar atletika, velosiped yarışı, üzgüçülük, qol gücü, kəndir atma kimi idman növləri üzrə güclərini sınayıblar. Tədbirin sonunda ümumi idman növləri üzrə ən çox xal qazanaraq 1-ci, 2-ci və 3-cü yerləri tutmuş komanda üzvləri medallarla təltif olunublar. İlk Asan Spartakiada Kuboku 1-ci yer tutmuş komandaya təhvil verilib. Qeyd edək ki, layihənin keçirilməsində əsas məqsəd gənclərə idmanı sevdirib, sadə fiziki məşqlərin gündəlik yerinə yetirilməsini aşılamaq, onları idman ətrafında cəmləşdirməkdən ibarətdir. Şəmsdan Fikrətli, Rəhman Məlikov, Dünya TV.